İşğaldan azad edilmiş ərazilərin sosial-iqtisadi inkişafında mühüm rol oynayacaq Xudafərin Qubadlı-Laçın avtomobil yolunun tikintisi davam edir. Yol başlanğıcını Hacı Qabul Horadis Ağbənd Zəngəzur dəhlizi magistral avtomobil yolunun Xudafərin su anbarının yaxınlığından keçən hissəsindən götürür. Xudafərin Qubadlı-Laçın avtomobil yolu 4 hərəkət zolaqlı olmaqla 1-ci texniki dərəcəyə uyğun olaraq inşa olunur. Hazırda yolun genişləndirilərək profilə salınması və 21,5 metr enində yeni torpaq yatağının inşası həyata keçirilir. Yeni avtomobil yolunun inşası tərtib olmuş qrafika uyğun və texnoloji arıcılar rəayət olunmaqla agentliyimizin rəhbərliyi nəzarət altında həyata keçirilir. Tikinti işlərinin 2023-cü il ərzində yekunlaşdırılması üçün əraziyə lazım sayda qüvvə cəlb olunub. Qeydim ki, işğaldan azad olunan Zəngilan, Qubadlı və Laçın rayonlarının ərazisində keçən bu avtomobil yolu Qubadlı və Laçın şəhərlərdə daxil olmaqla söz gedən rayonların 30-dan artıq yaşayış məntəqəsini əhatə edir. Artıq layihə üzrə 46 dairəvi, 12 düzbucaqlı boru və 12 yeraltı keçid tikilib. 1040 metr istinad divarı inşa olunub. Bundan başqa Xanlıq Qubadlı yolu ilə kəsişmədə müxtəlif səviyyəli yol qovşağının tikintisi də davam etdirilir. İşğaldan azad olunan Zəngilan, Qubadlı və Laçın rayonlarının ərazisindən keçən bu avtomobil yolu Qubadlı və Laçın şəhərlərdə daxil olmaqla 30-dan artıq yaşayış məntəqəsini əhatə edir. Tərla Mahmudova, Teleseher.